Paytaxtın Xətai rayonunda karantin qaydalarına zidd olaraq toy mərasiminin keçirilməsi aşkarlanıb. Bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə sanitariya, gigiyena və karantin rejim qaydalarının pozulması ilə müşahidə olunan toy mərasiminin keçirilməsi qeydə alınıb. Rayon ərazisində yerləşən şadlıq evlərindən birində profilaktik tədbir keçirilən zaman polislər obyektin sahibi Əhməd Əmiraslanovun dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq insanların kütləvi şəkildə iştirakı ilə müşahidə edilən toy mərasimi təşkil etdiyi müəyyən edilib. Polislər tərəfindən obyektin sahibi, xidməti personal, mərasimin təşkilatçıları və iştirakçıları barəsində qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Onlarla profilaktik söhbətlər aparılıb, xüsusi karantin rejim qaydalarına əməl etməyin vacibliyi bir daha diqqətə çatdırılıb. Ümumilikdə toyda iştirak edən 63 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi, epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması ilə protokol tərtib edilib. Toy sahibləri mərasimin təşkilinə şərait yaradan Şadlıq Sarayının rəhbərliyi barəsində Xətai rayon polis idarəsi 36-cı polis bölməsində araşdırmalar aparılır.